Nədir? Vaqif Kazımov vətəndaşın iddiasına görə iş vaxtı çayxanada oturub domino oynayır və ondan sonra isə vətəndaşla çox xoşa gəlməz tonda danışır. Bu vətəndaşın dedikləridir. Videoda da bəzi faktlar, bəzi məsələlər ortadadır. Orada deməli Vaqif Kazımov vətəndaşa deyir ki, sən hardan jurnalist oldun? Vətəndaş da deyir, sən əvvəl soyuducu, televizor ustası olmuşsan və s. Yəni bax belə bir dialoq keçir. İstəyirəm həmin görüntüləri səsli verək ekrana. Ondan sonra həm Vaqif Kazımovla danışacağıq, həm də öz fikirlərimizdə olacaq. Səsli geçsin. Hörmətli izləyicilər, yayımız bu. İş vaxtı sizi tapırıq yerinizdə. Nəyə ilə bağlıdır? Araşlama gəlir, kimsə tapmıram. Heç kimə yasınmaz gəlir. Bəli? Get araşı yasınmaz gəlir. Bu dam iş vaxtı dam oyuncusunuz? Çay içirir, get dam onun araşı yasınmaz gəlir. Amma dövlət sizə yansızə olmaz. Hə, olar. Sən mənə rəhbəri göndərib. Mənə nə olar, nə olmaz, mən özüm səndən yaxşı bilirəm. Sən get, nə araşı deyirsə yasınmaz gəlir. O iş vaxtı, həftənin 5-ci günü. Həm iş vaxtıdır, otaqda oturmaqdır, öyle ərazidə oturmaqdır. Dam oynamaqdır. Sən gel işinlə başlayın. Mənim işim jurnalistdir, sizi çəkməkdir. Mən sənin kimi jurnalisti tanımıram. Sən iki ilə oxuyan uşaqsan. Hani sən diplomun var? Siz televizor ustası olmuşsunuz da sizdə əvvəl. Hə, siz də söz söyləməyin, söz söyləməyin. Xahiş edirəm. Hə, xahiş edirəm. Fərhad müəllim üstümə özüm çəkir. Görüşək adiyyatı yerlərdə. Hə, yeri az danışır, hə. Adım İlhamidə qardaş. Adını bildirəm, heç bir şey yoxdur. Özüm çəkməyin, bax mənim, üstümə özüm çəkməyin. Hə, nə edəm sən? Üstümə özüm çəkməyin. Sən adam hesab eləmirsən. Adam hesab eləmirsiniz məni? Yox. Sizə o kim verib o ixtiyarı jurnalistin elə danışırsınız? Bax mənim, sizə kim verib o səlahiyyəti, deyirsiniz, mən adam hesab eləmirsiniz. Deməli, dəyərli izləyicilər, bu şəxs, bir daha qeyd edirəm, Ağdam rayon Xındırıstan ərazi icra nümayəndəsidir, Kazımov Vaqif. Biraz öncə danışdıq, çörək yerdi, yemək yerdi, yəqin axşam yeməkdir hər halda və biz ondan hətta xahiş elədik ki, mümkünsə yemək yeməyə dayandırsın. Yenidən bir əlaqə saxlamağa cəhd göstərək, bu səsləndirilən fikirlərlə və ittihamlarla bağlı görək, nə deyir, nə düşünür. Sonra isə təbii ki, canlı yayınımızı bax bu və digər mövzularda davam etdirəcəyik. Amma siz də bizə, kanalımıza bu ərəfədə abunə ola bilərsiniz, dəyərli dostlar. Amma salam Vaqif müəllim, axşamınız xeyir olsun. Biz hazırda canlı efirdəyik, canlı bağlantıdayıq və İntiqam Valihoğlu İmedia Xəbər kanalından sizlə danışır. Biraz öncə də danışmışdıq. Deməli, öncə soruşum, yeməyinizi yediniz, bitirdinizmi? Yəni, biz sizi narahat eləmirik. Xeyr, narahat eləmirsiniz. Nə ilə bağlı? Tamam, deməli, bizə qeyd elədiyim kimi Nəsibov İlhami, bu sizin ərazi üzrə bir vətəndaşdır, müraciət eləyib, video görüntülər təqdim eləyib. Bu görüntülərdəki sizsiz də eləmi, bu çayxanada olan şəxs sizsizmi? Məlum, ora çayxana deməyək, ora meçidin qabağıdır birinci. Aha. Mən də o pirlik vaxt idi. Məndə bir qayda var. Də biz onsuz da ərazi nümayəndələri ancaq otaqda oturub arayış yazası olsa, bəli. Onda hər bir əraziyə bir dənə bir qız qoyarlar, o da oturur orada arayış yazar. Bununla da məsələ bitər. Bəli, bəli. Biz əslində əhalinin, xalqın, cəmaatın içində olmalıyıq. Aydın. Cəmaatın hər bir təbəqəsinin yanında olmalıyıq. Ziyalısının da, savadlısının da, savadsızının da, ağsaqqalının da, uşağının da, belə deyək, qananının da, qanmazının da. Çünki bu bizim cəmaatımızdır, bu bizim... Vaqif müəllim, bunlar təbii ki, aydındır, amma yanınızda möhür var orada, yəni işin möhürü var. Onu özünüzdən gəzdirmək bir problem yaratmaz, ya düşər, itər filan, yoxsa xidməti otağınızda olmalıdır o möhür? Nə möhürü? Yanınızda işin möhürdür də, səhv etmirəmsə, bu görüntüdə peçət var, möhür də, bildiyimiz möhür, peçət. Orada o, bilirsiniz nədir, mən sizə deyim, orada o, görürsünüz, deyirsiniz çayxana, o adətən o köhnə, nə deyirlər, hesab taxtaları var, nə deyirlər ona, o əvvəlki, adətən, şotka deyirlər də, hə, hesablayıcı, hesablayıcı, hə. O adətən çayxanalarda olur domino üçün də, yəni orada, bilmirəm, indi o, hər halda deyirsiniz çayxana demir. Yox, oran sən, mən demirəm, oran çayxanadır, çayxana olmaq üçün. Yox, bayaq dedik çayxana deyil, ona görə deyirəm, yəni. Keçim oradan hər anədə gördüm bizim bələdiyənin işçiləri, mavinlər, bəli. İki dənə mavinlər var. Oturublar orada çay içirlər,
Maşını saxladım, salam. Məlim, gəl bizlə bir stəkan çay iç. Pirlik vaxtıdır. Mən də düşdüm orada bir stəkan çay içirəm. İndi o tərəfdə kimsə damını oynayır ya oynamır. Heç birinci damını oynamaq belə deyim, bir qəbahət işdir. İş vaxtı qəbahətdir, düzdür. Amma ki, belə qəbahət iş deyil, doğrudur. Hə, amma mən heç orada damını da oynamıram. Mən oturmuşam orada. Onlar oturublar orada. Mən yaxınlaşanda onlar damını oynuyordusa da. Bəli. Yaxınlaşanda sözsüz ki, onlar damını onu qoydular qırağa. Hiç damını oynamadım. Aydındır. O işin möhürünü soruşdum sizdən. İşin möhürü yanınızdadır. O bir problem yaratmır ki, yəni qanunu baxımından filan. Nizamnamə. Belə deyim ki, indi möhür... Belə deyim də, bizdə bu pambıxınla bağlı müqabiləcəz. Bağlayırlar, eləyirlər. Biz məntəqliyə zada yedirik. Aha. Orada o müqavilə bağlayanların peşəsi bulduq eləyirdi. Sadəcə ola bilər ki, yəni müəyyən vaxtı çıxanda o çox vaxt o müqavilə bağlayan adamlara mən deyirəm, verin ora mən deyirəm. Yox, razıyam sizlə. Sadəcə dövlət qurumunun möhürü çayxanada masanın üstündədir. Birdən düşər, itər. Bax, buna görə mən deyirəm yəni. Yox, o düşməz. Olur, yəni, onu biz gözümüz üçün kimi qoruyuruq. Yəni, o düşməz, itməz. Sadəcə olaraq, cilindeydi. Yəni telefonu çıxardanda çıxartmışam cilindən, yəni heyli ola bilər. Hə, yəni mən açığı narahat oldum ki, çayxanada şotkanın böyründə dövlətin möhürü, o möhürün də ortasında adətən bizim bəzən gerbimiz olur bir çox hallarda və s. Yəni o domino hesablayıcısının böyründə, biraz ona görə. Bir də bir iddia da var, istəyirəm ona da aydınlıq gətirəsin.